Konferans iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin Quba şəhərinin mərkəzində ucaldılmış abidəsi önünə gül dəstələri düzüblər. Quba soyqırımı memorial kompleksinin ərazisində soyqırımı qurbanlarının xatirəsinə ucaldılan abidə ziyarət olunub. Soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla anılıb, ruhlarına dualar oxunub. Konferans iştirakçıları Quba soyqırımı memorial kompleksində 31 mart Azərbaycanlıların soyqırımı gününə həsr edilən foto və kitab sərgisi ilə tanış olublar. Quba rayon icra hakimiyyətinin, Mədəniyyət Nazirliyinin, Azərbaycan Milli Elmlər Akademiyasının, Abbas Qulağa Bakıxanov adına Tarix İnstitutunun, Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpa üzrə dövlət xidmətinin birgə təşkilatçılığı ilə keçirilən mərasimdə dövlət və hökumət rəsmiləri, Milli Məclisin deputatları, diplomatik korpusun və dini konvensiyaların nümayəndələri iştirak ediblər. Konfransda Mədəniyyət Naziri Əbülfəz Qarayev, Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik İsa Həbib Bəyli, Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru, Milli Məclisin deputatı akademik Yaqub Mahmudov, Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaral, millət və başqaları məruzələrində xüsusi vurğuladılar ki, 101 il əvvəl erməni millətçiləri Bakıda, habelə Bakı quberniyasına daxil olan digər şəhər və qəzalarda 10 minlərlə dinç sakini məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetiriblər. Həm Ulu Öndər Heydər Əliyevin tərəfindən 31 martın ümumi xalq faciə günü soyqırım kimi qeyd olunmasının qərarı tarix əhəmiyyəti əvəz olunmazdır. Və cənab prezidentin tapşırığı əsasında Heydər Əliyev Fondu tərəfindən bu kompleksin inşa olması da bir tarixi bir hadisədir. Çünki bu tarixi hadisə bizim yaddaşımızı gələcəyə aparır. 2007-ci il aprel ayında şəhərimizdə torpaq işləri aparılarkən aşkar edilmiş kütləvi məzarlıq erməni vəhşilərinin bariz nümunəsi Azərbaycanlıların soyqırımının danılmaz sübutudur. İnanırıq ki, Ali Başkomandanımızın rəhbərliyi altında qüdrətli silahlı qüvvələrimiz işğal olmuş torpaqlarımızı tezliklə azad edəcək, qaçqın və məcburi köçkün soydaşlarımız yurt yuvalarına qayıdacaq, tarixi ədalət bərpa ediləcəkdir. Azərbaycanın Qarabağ, Zəngəzur, Naxçıvan, Şirvan, İravan, Quba və digər bölgələrində kütləvi qətillər, talanlar və etnik təmizləmələr həyata keçirən düşmən bu vandalizm əməlləri nəticəsində yüzlərlə yaşayış məntəqəsini dağıdıb, mədəniyyət abidələri, məscid və qəbristanlıqları yerlə yeksan edib. Azərbaycan Xalq Cümhuriyyəti hökuməti ermənilərin törətdikləri bu soyqırımı cinayətinin araşdırılması məqsədi ilə Fövqəladə İstintaq Komissiyası yaradıb. Komissiyanın üzə çıxardığı həqiqətlərin xalqın yaddaşında hifz edilməsi və dünya ictimaiyyətinə çatdırılması üçün bir sıra tədbirlər görülüb. Məruzəçilər onu da vurğuladılar ki, lakin 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin süqutu ilə bu proses dayandırıldı. Baş verənlərin tam araşdırılmasının və hadisələrə müvafiq siyasi hüquqi qiymətin verilməsinin qarşısı alındı. Yalnız 80 il sonra, 1998-ci il martın 26-sında Ulu Öndər Heydər Əliyevin imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərmanla həmin dəhşətli hadisələrə siyasi qiymət verilib və 31 mart Azərbaycanlıların soyqırımı günü elan edilib.